Siz necə hesab edirsiniz, Xəyal müəllim? Çox ciddi seçimdir. Elə bil ki, manevr üçün yer də saxlamırlar Gürcüstan hakimiyyətinə və cəmiyyətinə. Bəli, tamamilə doğru qeyd etdiniz. Gürcüstanda bir seçim olmuşdu. Baxın, bugün Gürcüstanda və Ermənistanda, Cənubi Qafqazın iki dövlətində parlamentli respublika idarə üsuludur. Və bunun da diktə edən tərəfi Qərbdir. Baxın, belə bir yanlış fikir var. Kim Rusiya, daha doğrusu Qərblə, üz-üzə gəlirsə və yaxud hansısa bir müstəqilliyi ilə bağlı, dövlətçiliyi ilə bağlı bir məsələdə sərt mövqe nümayiş etdirirsə, dərhal ona Rus yönümlü adı yapışdırılır. Əslində, məsələn, Azərbaycan bir seçim edib. Burada tamamilə doğru qeyd olundu. Pənah müəllim də vurguladı, İlxan müəllim də vurguladı, hörmətli Anar müəllim də vurguladı. Yəni, Azərbaycan öz seçimini edib, heç bir digər tərəfdən yana olmamaq, müstəqil siyasət yürütmək. Əgər bu müstəqil siyasətimizdə Rusiya ilə danışıqlar aparmaq lazımdırsa, biz onu da aparacaq. Qərblə danışıqlar aparmaq lazımdırsa, biz onu da edəcəyik. Bugün Cənubi Qafqazın iki dövlətinin, üç dövlətindən ikisində ixtişaşlar baş verir. Həm Ermənistanda, həm də Gürcüstanda. Amma Azərbaycanda nə baş verir? Azərbaycanda COP29 tədbirinə hazırlıqlar aparılır. Azərbaycanda dünya mədəniyyətlər arası dialog forumu həyata keçirilir. Gürcüstan imkan versələr, bizdə də ixtişaşlar edirlər, amma imkan verir. Bəli, amma Murad müəllim, baxın, Avropa Şurası Parlament Asambleyasında Şivabi kimi deputatlar Azərbaycanı hədəf alıblar. İki dövlət, Gürcüstan və Ermənistanla bağlı mövqe bildirməyən o Frank Şivabi, onun sosial şəbəkələrinə baxın. Yalnız və yalnız Azərbaycana qarşı əsassız iddiamlar, dezinformasiya, yalan dolu məlumatlar gedir. Ona görə baxın, bu bilirsinizmi nədən xəbər verir? Bu, müstəqil siyasət yürüdən dövlətinin mövqeyinin qəbul edilməməsindən xəbər verir. Kollektiv qərb bu siyasəti yürüdür. Mən düşünürəm ki, əslində, belə addımlara, məsələn, Azərbaycanın bugün Rusiya sürməramlı... Ərbin sözcüsü yalnız Şivabi. Üzr istəyirəm, Pənah müəllim. Rusiyalı sürməramlı qüvvələrin Azərbaycanı tərk etməsinə Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin nümayəndəsinin mövqeyi necə oldu? Müttəfiqlik öhdəliklərinə xəyanət etməkdə ittiham edirlər Rusiyanı. Etibarsız müttəfiq. Baxın, bu, bilirsiniz mi nədən? Bu, ondan xəbər verir ki, əgər Cənubi Qafqazla bağlı bizim mövqeyimizə uyğun gəlirsə, Rusiya qalsın orada. Nədənsə Ukraynada, Yaxın Şərqdə, digər regionlarda kollektiv qərbin Rusiya ilə bütün maraqları toqquşur. Amma Cənubi Qafqaza gələndə maraqlar uzlaşır. Azərbaycan səfirliyinə İranda terror hadisəsi oldu. O terror hadisəsi ilə bağlı Azərbaycanla İran arasında baş verən proseslərə biz kollektiv qərbdən heç bir dəstək görmədik Azərbaycana münasibətdə. Amma bütün platformalarda İranla düşmənçilik siyasəti yürüdürlər. Bu bir daha ondan xəbər verir ki, əgər sən ittiham olunursansa, deməli sən düzgün yoldasan, sən müstəqilsən. Biz o zaman, baxın, Gürcüstanda bugün cəmiyyət bölünüb iki yerə. Hakimiyyət də bölünüb, cəmiyyət də. Bəzi insanlar, bəzi mütəxəssislər deyir ki, orada xalq açıq şəkildə hakimiyyətə qarşıdır. Xeyr, xalq açıq şəkildə... Bizim İvanişvilinin keçirdiyi misil göstərdik ki, onun tərəfdarlarının sayı heç az deyil. Qat-qat çoxdur. Baxın, burada əgər bütün insanlar o qanunun qəbul edilməsinə, kollektiv qərbə yönəlmiş Gürcüstanın yürütdüyü siyasətə qarşı olsaydı, dərhal devirmişdilər artıq hakimiyyəti, hökuməti. Ona görə mən düşünürəm ki, Gürcüstan cəmiyyətini çox həssas və kövrək bir dönəmindən keçir. Biz ümid edirik ki, Cənubi Qafqazın qonşu dövləti kimi ümid edirik ki, Gürcüstan cəmiyyəti bu dəfə yanlış seçim etməyəcək. Doğru seçim edib, öz müstəqil dövlətin qurulmasına nail olacaq. Anam, buyurun, son 3 dəqiqəmiz var. Nə baş verir? Bugün Gürcüstanda baş verən hadisələr, əslində Ermənistanda baş verən hadisələrlə mahiyyət baxımından o qədər də fərqli deyil. Və məhz Gürcüstanda da Qərb və Rusiya geopolitik mənada bir toqquşma prosesi gedir. Təbii ki, İvanişvili və onun hakimiyyəti opportunist bir hakimiyyətdir, bunu hamı yaxşı bilir. Komanda olaraq da, şəxs olaraq da, siyasətçi olaraq da bunu Qərbdə də belə qiymətləndirirlər, belə bir qiymət alıbdır. Amma məhz ondan ibarət ki, bu proseslər nə üçün aktivləşdi belə? Bəli, İlxan bəy dedi. Oktyabr ayının 26-sında seçkilər keçiriləcəkdir. Və bu seçkilərdə Qərbin çox böyük ümidi var idi ki, Avropaya üzvlük, NATO-ya üzvlük, demək, vizasız gediş-gəliş və s. namizəd ölkə statusu verilməsi və s. cəmiyyəti xüsusən gəncləri ona meyilli bir qüvvələrin hakimiyyətə gəlməsi, nüfuzun artmasına gətirib çıxaracaqdır. Amma aprel ayının əvvəllərində ABŞ-yə qərbə yaxın bir sorğu təşkilatı Gürcüstanda sorğular keçirdi ki, əgər növbəti bazar günü seçkilər keçiriləcəksə, kimə səs verərsiniz? Gürcü Arzu Partiyası 76% səs topladı. Ona qarşılıq isə 16% məhz Milli Vahid Hərəkat Partiyası ki, bu qərb
yönümlüydü. Ve bundan sonra Qərb bu prosesleri aktivleştirmeye başladı. Çünkü yine de Rusya'nın hesab olunan, maraqlarına xidmət edilen bir proses hayata geçirildi. Ve bir cümlen de demek istedim. Deyildi ki, Gürcistan seçim etmektedir. Mən hesab edirim ki, Gürcistan seçim etmektedir değil. Gürcistan ders çıxartmaqdadır baş veren hadiselerden. Qərbin 2008, 2014 ve 2022-ci illerdeki etibarsız davranışlarını. Məli gəl ki, Gürcistan seçkiyə hazırlaşmaqdadır. Buyurun, Pəhav Bey, son bir dəqiqə. Gürcistan bizim demək həyatı maraq dairəmizə daxil olan yerdir. Gürcistanda xaos heç bir halda bizə sərf eləmir. Maraqlarımıza uyğun deyil və prosesləri Azərbaycan seyirci mövqeyi kimi qalmaqda davam eləməli deyil. Mənim fikrimcə qalmayacaq da və Gürcistanda baş verən hadisələr Ermənistandan az bizim üçün bir daha təkrar edirəm əhəmiyyətsiz deyil. O baxımdan da Azərbaycan hökuməti də bu məsələdə öz mövqeyini ciddi bir şəkildə ortaya qoymalıdır. Gürcistan xalqı kimi seçəcəksə, öz hakimiyyətini hansı şəkildə və kimlərə həvalə edəcəksə, o şəkildə bu məsələ bitməlidir.